Azərbaycanın tanınmış yazıçı, dramaturğu, şair, tərcüməçi, pedaqoq, ictimai xadim Axınbabayev 10 iyun 2020-ci ildə vəfat edib. 1936-cı ildə dünyaya gələn Axınbabayev Azərbaycan Dövlət Universitetindən Filologiya Fakültəsini bitirib. Əmək fəaliyyətinə tələbəyikən Respublika Radiosunda başlayıb. 10 il İngilis, Fransız, Alman və İspan dillərində çap olunan Moscow News qəzetinin Azərbaycan üzrə xüsusi müxbiri olub. Azərbaycan Dövlət Mədəniyyət və İncisənat Universitetinin Ədəbi Yaradıcılıq və Ekran Dramaturgiyası kafedrasının müdiri vəzifəsində çalışıb. Filologiya elmləri doktoru, professor, 2-ci dərəcəli dövlət müşaviri, Azərbaycan əsəri amektar jurnalistl ağılarına layiq görülüb. Akşin Babayevin ilk hekayəsi 1958-ci ildə Oktyabr İşıqları almanaxında çap olunub. 1964-cü ildə onun Cazibəli Ufüqlər adlı ilk hekayələr kitabı çapdan çıxıb. Həmişə bahar Bir parça həyat, ağ ulduzlar, bir ürəyin hərarəti, ayrılıq, söz gülləsi, dünyanın axırı adlı kitabların müəllifidir. Kişilər az yaşadı kitabı isə Moskvanın Sovetski pisatelnəşriyatı tərəfindən 30 min nüxsə tirajla çap edilib. Ağşin Babayevin dramaturk kimi ilk əsəri Tələbəlik dövründə, yəni 1955-ci ildə tamaşaya qoyulub. Sonra piyesləri musiqili komediya Rustram, Gənc tamaşaçılar, Bələdiyyə Sumqayıt Musiqili Dövlət Dram Teatrında oynanılıb. Onun ssenarisi əsasında telefilmlər çəkilib.